Ulduzlar niyə gündüzlər görünmür? Uşaq-uşaq suallar. Bizə elə gəlir ki, gün çıxanda ulduzlar göydən yoxa çıxır. Əslində ulduzlar yox olmur. Səmada qalırlar, amma parlaq günəş gün ərzində onları görünməz edir. Günəş planetimizi o qədər işıqlandırır ki, başqa heç bir işıq, o cümlədən ulduzların görüntüsü belə həmin güclü işıq örtüyünü keçə bilməz. Yer kürəsi günəşin ətrafında fırlandığıca gah sağ, gah da sol yarım kürələrdə gecə olur. Məhz bu vaxt onun parlaq işığı səmadakı ulduzları görməyə mane olmur.